Bargello Florensiyadayıq və rəqib panellər adlanan eksponata baxırıq. İncəsənət tarixçiləri adətən onları Renesans dövrünün başlanğıcı sayırlar. 1401-ci ildə Florensiya Parça Gildiyası qərarı gəldi ki, ikinci dəst qapı üçün Florensiya Vəftizxanasına tapşırıq versin. Vəftizxanada 3 qapı var. Birincisi, Andrea Pisano tərəfindən 14-cü əsrdə hazırlanıb və Parça Gildiyası ikincini hazırlatmaq istəyib. Bunlar nəhəng bürünc qapılardır. Böyük mülki öhdəlikdir və hədsiz baxalıdır. Vəftizxana tarixən Florensiyanın ən vacib binasıdır və ən yaxşı heykəltaraşı tapa bilmək məqsədi ilə Parça Gildiyası bir yarışma təşkil etdi. 7 işin qəbulundan geriyə yalnız 2 nəfərinki qalır. Brunelleschi və Ghibertinin işləri. Parça Gildiyası bu yarışmanı həyata keçirərkən istəkləri barədə çox spesifik idilər. Müəyyən miqdarda bürünc ayırdılar və heykəltaraşlara əhd-ətikdəki İshaqın qurban edilməsini, səhnələşdirməsini, obrazların sayını və nələr daxil edilməli olduğunu dedilər. Həmçinin xatırladığım qədəri ilə bütün panellərin qotik tərzdə olan kvadrifoil formada olmalı olduğunu tapşırdılar. Bu panellərin hər ikisinə baxmaq və gildiyanın niyə birini seçdiyini, hansının daha yaxşı olduğunu, niyəsini və səbəbini düşünmək maraqlıdır. Bu hekayədə Allah İbrahimə yeganə oğlu İshaqı qurban verərək öldürməyini tapşırır. Və bilməlidirlər ki, İbrahim uzun illər övladsızlıqla sınanmışdı və oğlu onun üçün nə deməkdir? Oğlu bir möcüzə idi. Allah indi ondan oğlunu fəda etməyini istəyir və İbrahim bu tapşırığı ciddiyyətlə qarşılayır. Bu əsl böhran anıdır, əsl iman anı. Həyatındakı hər şeyin Allahın iradəsinə tabi olmasına icazə verəcəkmi? İbrahim İshaqı Allahın tapşırdığı kimi dağı doğru aparır və bıçağını çıxarıb oğlunun boğazını doğruldur. Bir anda mələk peyda olur və onu dayandırır. Allah İbrahimə qurban etməsi üçün bir qoç göndərir. İshaqın canını bağışlayır və yeganə oğlunu öldürmək taleyindən İbrahimi xilas edir. Hər iki paneldə də xilaskar mələyin uçaraq gəlmə görüntüsünü çox bəyənirəm. Ghibertidə bu daha az dramatikdir. Mələyin bizə doğru gəlişini görürük düzdür. Ancaq Brunelleschi-nin versiyasında isə Mələk İbrahimin əlindən qavrayaraq İshaqın boğazına bıçaq toxunan anda onu sözün əsl mənasında dayandırır. İbrahimin İshaqın başını geriyə doğru itələməyi çox kəskindir və bir növ baş verəcək qəddarlığın təzahürüdür. Maraqlıdır ki, Ghibertidə Mələk kənardadır və həmin davamlılıq yoxdur. Məncə burada emosional mürəkkəblik çoxdur. İbrahim tərəddüd içində görünür. Bunu etmək istəmədiyi bəllidir. Bıçağı çəkir, lakin İshaqa baxışında istəksizlik sezilir. Buyurulan bu dəhşətli əməl qarşısında yaşadığı ani pauza var. Ghibertidə bu obrazı bizə tam çılpaq formada, bizə doğrulmuş şəkildə göstərir. Halbuki Brunelleschi-də o, bir dizi üzərinə çöküb və qurşaqdan aşağı parçaya bürünüb və yerində qıvrılıb. Bu Ghibertidə gördüyümüz Yunan və Roman heykəllərinə bənzər mükəmməl duruşun tam əksidir. Burada həmçinin maraqlı bir mübahisə var. Hər iki paneldə ata və oğul arasında fiziki münasibət var. Ghibertidə incə qövs, Brunelleschi-də isə daha hərəkətli və şiddətli diaqonal var. Mənə görə Brunelleschi-dəki biraz qorxuducudur. Belə görünür ki, Gildiya da bizimlə razı idi. Aldıqları paneli seçməklərinin səbəbi ilə bağlı yazılı fakt yoxdur. Doğrudur, baxmayaraq ki, Ghibert komissiyanı almışdı. Bəziləri hələ də onların hər ikisinin qalib olduğunu deyir. Ghibertidə qayalı bir dağ görünür və bu səhnəni tamamlayır. Sanki yuxarı sol küncdən aşağı, sağ küncə doğru su axıb gedir. Brunelleschi-də müxtəlif hissələrin bənzərliyi görünür. Əslində isə o bu hissələri ayrı-ayrı bürünclərdən tökdü və sonra birləşdirdi. Ghibert isə iki bürünc tökmənin bir araya gəlməsindən yaranıb. Qərarı təsir edən səbəblərdən biri də Ghibertinin daha az bürünc istifadə etmiş olmağı ola bilər. Unutmayaq ki, bürünc hədsiz baha idi və qapı üzərində təkrarlanan hər paneli nəzərə alsaq bu, son nəticəyə çox ciddi təsir edəcəkdi. Nəhayət Ghiberti qazanır və qapını hazırlayır. Bu qədər möhtəşəm idi ki, hətta üçüncü qapını da hazırlamaq üçün tapşırıq alır. Bu fürsəti o, heykəltaraşlığı daha da mükəmməlləşdirmək üçün Romaya gedərək Roma memarlığı və heykəllərini öyrənmək üçün istifadə edir. Sonra əlbəttə ki, Florensiyaya geri qayıdır və ən böyük işi olan Florensiya kafedralının müəllifi olur.